Görən boyda 2023-cü il Heydər Əliyev ilə bağlı rayon icra hökumətinin başçısı Məhərrəm Quliyev, Milli Məclisin deputatı Ağalar Vəliyev, rayonun digər rəhbər şəxsləri, ümumi təhsil məktəbləri üzrə ali məktəbə daxil olan məzunlar, əlaçı şagirdlər, təhsildə fərqlənən müəllimlər, valideynlər və bir qrup ictimai fəalların birgə iştirakı ilə Heydər Əliyev Azərbaycanın xilaskarı və qurucusudur mövzusunda elmi praktik konfrans keçirildi. Tədbir iştirakçıları öncə ümumi lider Heydər Əliyevin rayon mərkəzində ucaldılmış abidəsini ziyarət etdilər. Sonra tədbir dövlət bayrağı muzeyində davam etdirildi. Konfransda çıxış edən icra başçı və deputat bildirdilər ki, Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev öz xalqını zamanın mürəkkəb tarixi siyasi naqlarından uğurla çıxarmış və ardıcıl mübarizə apararaq onu müstəqilliyə qovuşdurmuş qüdrətli şəxsiyyətdir. Azərbaycan xalqı yeni əsrə və yeni minilliyə məhz Heydər Əliyev zəkasının işığında qədəm qoymuşdur. Davamlı yüksəliş yolunda inamla irəliləyən müasir Azərbaycan Heydər Əliyevin diyalarının təntənəsidir. Xalqımız Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini həmişə uca tutur və minnətdarlıqla anır. Dahi rəhbərin yenidən hakimiyyətə gəldiyi günü Azərbaycan Respublikasının dövlət bayramı, Milli Qurtuluş günü kimi qeyd edir. Müstəqil Azərbaycan Ulu Öndərin indiki və gələcək nəsillərə əmanəti, onun zəngin və çoxşaxəli irsi isə xalqımızın milli sərvətidir. Şagirdləri, məzunları, müəllimləri və valideynləri təbrik edən icra başçısı və deputat, ümumi liderimiz tərəfindən əsası qoyulan müasir Azərbaycan təhsilinin bu gün möhtərəm Prezidentimiz Cənab İlham Əliyev və 1-ci Vitse-Prezident hörmətli Mehriban xanım Əliyeva tərəfindən uğurla inkişaf etdirildiyini, yeni məktəb binalarının inşasını və ya əsaslı təmir bərpa işlərinin həyata keçirildiyini, ümumi təhsil məktəblərinin maddi-texniki bazasının müasirləşdirildiyini, müəllim və tələbələrin sosial təminatlarının daha da yaxşılaşdırılması istiqamətlərində davamlı işlərin görüldüyünü diqqətə çatdırdılar. Tədbirdə 186 əlaçı şagird, tələbə adını qazanmış 12 məzun və təhsildə fərqlənən 28 müəllimə rayon icra hökuməti başçısının fəxri fərmanları və deputat Ağalar Vəliyevin təşəbbüsü ilə qiymətli hədiyyələr təqdim edildi.